Azərbaycan kino sənətinə ciddi töhfələr verən rejissordan danışacağıq. Biri var, müstəqil Azərbaycana film sayəsində ilk böyük uğuru qazandıran, bəzi açıqlamaları ilə toplumda qıcıq yaratmaqdan da yan keçməyən rejissor Ayaz Salayev. Ayaz Ramizoğlu Salayev 1960-cı il avqustun 1-də Bakıda anadan olub. 1977-1982-ci illərdə Moskvada Ümumittifaq Dövlət Kinematografiya İnstitutunun Kinoşünaslıq Fakültəsində təhsil alıb. 1983-1985-ci illərdə Azərbaycan Milli Elmlər Akademiyasında və Azərbaycan Filmdə redaktor vəzifəsində çalışıb. Sovet dövründə Azərbaycan televiziyasında yayımlanan məşhur retro verilişinin aparıcısı olub. Retro verilişi və onun qəribə intonasiyalı nitqi ilə seçilən aparıcısı respublikada o qədər məşhur idi ki, parodiyaçıların əksəriyyəti onu yamsılayırdılar. Gənclər Ayaz Salayevin danışığı və maraqlı jestləri ilə parodiya edirdilər. Hələ orta məktəbdə oxuyarkən Andrey Tarkovskinin Ayna filminə baxıb və çox təsirlənib. Görünür, kino sahəsini seçməkdə də bu filmin böyük rolu olub. 1995-ci ildə çəkdiyi Yarasa filmi 30-a yaxın beynəlxalq müsabiqədə iştirak edib. Anje şəhərində keçirilən Beynəlxalq Avropa Kinosu Festivalında Qranpriyə və başqa bir çox nüfuzlu mükafatlara layiq görülüb. Bütün bunlardan sonra Ayaz Salayevin təltiflərə münasibəti dəyişib. Mükafatlara fikir verin, hamısı bütpərəstliyin totemləridir. Budaq, ayı, bəbir, yarpaq. Əfsuslar olsun ki, yoluxucudur bu, mənəvi infeksiyadır. Hamı o mükafatı almaq istəyir. Mən Yarasa filmini çəkəndə həqiqətən heç bir festival düşünmürdüm. Amma oldu və körlandım, yoluxdum. Sərhədləri aşan ilk filmlərimizdən biri olan Yarasa ölkədə daha çox erotik epizodlara görə rezonans doğurmuşdu. Ayaz Salayev bir ssenarini iki dəfə çəkən rejissor kimi də tarixə düşüb. Dövlət sifarişi ilə çəkilən Ehram TV filmi sifarişçilər tərəfindən qəbul olunmadığı üçün ikinci varianta çəkilib. Lakin xeyli zaman keçsə də heç bir ictimaiyyətə təqdim olunmayıb. İki dəfə evlənib. İkinci evliliyi özündən 17 yaş kiçik tələbəsi ilə olub. Vaxtı ilə xanımına dərs desə də ailədə özünü xanımının tələbəsi hesab edir. Xanımı müsahibəsində tanışlıqlarını belə xatırlayır. Məndən 17 yaş böyüdü. Təsəvvür edin, retro verilişi başlayanda 6 yaşım var idi. Mən klassik musiqi konsertinə dəvət etdi və konsertdən sonra gəzintidə mənimlə evlənmək istədiyini dedi. Verilişin bu yerində qeyd eləmək istəyirəm ki, layihə Səhliyalı şirkətinin Min Bərəkət Halal Nemət brendinin maliyyə dəstəyi ilə ərsəyə gətirilib. Siz də ağız dadınıza uyğun və halal ət və ət məhsulları axtarırsınızsa, seçiminiz Min Bərəkət Halal Nemətin məhsulları olsun. Böyük qızı Leyli Salayeva şairdir, AYB-nin, İngiltərədə Şairlər Cəmiyyətinin üzvüdür, şiirlərini ingilis dilində yazır. Dini dünya görüşü isə belədir, mənimki inancdan daha çox ümiddir, mən ümid edirəm ki, o biri dünya var. Qarabağ müharibəsi haqda çəkdiyi sosial roliklər tamaşaçılar tərəfindən maraq doğursa da peşəkarların tənqidinə məruz qalıb. Rasim Balayevin çəkildiyi ikinci ən açıq səhnə də məhz Salayevin filmində olub. Xalq artisti burada hazırda İsraildə yaşayan aktrisa Maria Lupkin ilə yaxın səhnədə rol alıb. Ну как, ты мной довольна? Azərbaycan kino sənətinin inkişafındakı xidmətlərinə görə 18 oktyabr 2000-ci ildə Azərbaycanın əməkdar incəsənət xadimi fəxri adına layiq görülüb.
Verilişin davamlı isə Ayaz Salayevin son illər sənət və ictimai hadisələrə verdiyi reaksiyalara münasibət monoloqunda davam etdirək. Ayaz Salayev bir neçə müsahibəsində, dolayısıyla hətta mənə verdiyi müsahibəsində də belə film çəkməməsinin səbəbini Yarasa filmindən sonra yaşadığı yanılma, türklərin təbiri ilə desək, hayal kırıklığı ilə əlaqələndirir. Rejissor Fransada kinonun 100 illiyinə həsr olunmuş beynəlxalq festivalda Grand Prix qazandığıdan sonra ölkədə həm müvafiq orqanlar, həm də cəmiyyət tərəfindən lazımı qayğını görmədiyinə görə bir növ işindən usanıb. Onu bu inciliyi də çox da qınaya bilmərik. Ammaya gəlməzdən əvvəl dünya kinosunu az çox izləmiş biri kimi onu qeyd edim ki, dünya tərsinə çevrilsə də Yarasa filminin yetərincə yüksək mənəvi problemdən bəhs edən sənətkarcasına ifadə edən paradoksal olsa da müstəqil Azərbaycanın sənət qaranquşu olduğunu hər zaman vurğulamalıyıq. Ağac bar verməyəndə gövdəsinə ona görə balta çalırlar ki, onun barının dadını görmək istəyirlər. İndi isə qayıdaq Ammaya. Amma Ayaz Salayevin elan olunmamış kinodan gelişi mərdanə olmadı. Biz filmdən gedən rejissorlar görmüşük ki, ilim-ilim itiblər. Filmdən gedən adam, küsən adam susmalıdır. Ayaz Salayev isə filminin arzuladığı reaksiyanı doğurmamağından yaranan kinini əzizləyərək köksündə bəsləyir. Şans düşən kimi cəmiyyətdən qisas almağa çalışır. Niyə, Ayaz müəllim? Axı festival filminə qiyməti verməli tərəf kütlə deyil. Bu heç vaxt belə olmayıb. Yəqin bundan sonra da belə olacaq. Bəs niyə bizə nifrət edirsiniz? Niyə fürsət düşən kimi cəmiyyəti kütləşdirməyə hesablanmış ideyalara vasitəçi olursunuz? Ümumiyyətlə, xırda para işləri nəzərə almasaq, 25 ildir film çəkməyən bir rejissor niyə özündə cəmiyyətə yön vermək haqqı hiss etməlidir? Rejissorun danışan dili filmdir. O yalnız öz sektorunda onlayn olduğu halda başqa məsələlərə də reaksiya verə bilər. Siz isə bir qərinədir, öz yarasanızı qucağınıza götürüb zülmətə çəkilmişsiniz. Kino müstəvisində susqunluğunuzu qorduğunuz halda sosial-ictimai məsələlərdə niyə orucunuzu pozursunuz? Ayaz Salayev ilk avtogolunu Rüstəm İbrahimbəyovun Qafqaz Üçlüyü filminə yazdığı şərhlə vurdu. Əminəm, Ayaz Salayev özü də əmindir ki, əsl sənətkar üçün film, incəsənət bütün ideallardan yuxarıdadır. Digər plakatların fövqündədir. Bunu bilən bir sənətkar Rüstəm İbrahimbəyovun filmini sənət müstəvisindən kənarda necə baltalaya bilər? Kino sənət müstəvisində tənqid olunmalıdır. Naqislikləri incəsənət kontekstində danışılmalıdır. Rejissor demək istədiyi bir problemi əlinə, üzünə bulaşdırdığı halda kinosu tənqid edilir. Heç kəs rejissora bu ideyanı niyə yüksəyə qaldırmışsan? Niyə bu hissə film həsr etmişsən? Bu problem səni niyə narahat edir kimi suallar verə bilməz? Bu yöndə onu tənqid edə bilməz. Lakin Ayaz Salayev Azərbaycan kinosunun azmanlarından hesab olunan bir şəxsi çirkab bir müstəvidə diletantcasına tənqid etməyi özünə sığışdırdı. Böyük rejissor Vaqif Mustafayevin televiziya fəaliyyətinə hesablanmış tənqidi yazdan həmən-həmən sonra Ayaz Salayev həmkarının müdafiəsinə qalxmışdı. Təəssüf ki, burada da özü bilmədən qaş düzəldən yerdə vurub gözü də tökmüşdü. Cəmiyyəti çox da ciddiyə almayan Salayev həmin yazının doğurduğu reaksiyadan sonra deyir: Space TV çox səviyyəli kanaldır. Sayın Salayev, topluma sərgilədiyiniz quşbaxışı İçinizdəki nifrətin səhv istiqamətindən xəbər verir. Sizin arzuladığınız Ayaz Salayevi öldürən cəmiyyət deyil. Özünüz də yaxşı bilirsiniz ki, cəmiyyət əzəldən ağır, intellektual filmlərə qarşı biganə olub. Sənət filmləri cəmiyyətdə fərdlər tərəfindən həzm olunan, elitar dairələrdə danışılan və festivallarda nümayiş etdirilən bir əsərdir. Təbii ki, biz də istərdik 1995-ci ilin həmin məşum günündə əlinizdə Grand Prix Bakının hava limanı ilə də sizi gülçəklə qarşılayaq, atıb tutaq. Siz Sovet eyforiyasından oyanmamış sənət adamlarının gözləntiləri də film kimi olur. Amma bu qədər müddət ərzində başa düşməliydiniz ki, sosializm mifi artıq dağılıb, qarşıda kapitalizm reallıqları dayanıb. Yarasanızı buraxın, gedib bir mağaradan sallansın, dünyaya tərsinə baxsın, özünüz də işığa gəlin.
öldürdüyünüz için o xortlayıb. Gəlin onu bir də öldürək.